Maraqlı bir söhbətimiz olacaq irəlidə. Bizim xəbərimiz də var, amma o xəbərə keçməzdən öncə telefon həm söhbətimizlə bu mövzunun elə anonsunu edək. Məsələ burasındadır ki, Fransada, sən demə, bəlli olub ki, koronavirusla xəstələnmiş ilk adam qeydiyyata düşməzdən xeyli əvvəl bu xəstəlik varmış. Yəni 24 nəfər insanı test ediblər, araşdırıblar, həmin dövrdə xəstələnmiş insan. Onlardan birində koronavirus infeksiyası aşkar edilib. İndi İmmunologiya Səhiyyə Təşkilatı bütün ölkələrə çağırış edir ki, siz də araşdırın, görün, sizdə bu xəstəlik gerçək, yəni qeydiyyatdan əvvəl olub, yoxsa qeydiyyatdan sonra, yəni qeydiyyat nədir, rəsmən tanınandan sonra. Bu çox önəmli məsələdir, çünki bir çoxlarımız, yəni mən bu ən populyar bir fikirdir, demək olar ki, hər kəs deyir ki, bu koronavirus söhbətindən xeyli əvvəl mən keçirdiyim qrip də elə deyəsən koronaymış. Çünki bütün əlamətləri, bütün simptomları uyğun gəlir. Və kim bilir, bəlkə doğrudan da bizim böyük əksəriyyətimiz artıq bu koronavirusu keçirmişik və bizdə artıq immunitet var. Biz hətta faydalı ola bilərik, bizim qanımızın plazması faydalı ola bilər. Nə bilim, bunu aşkara çıxartmaq üçün əlbəttə ki, bizim mükəmməl laboratoriyalarımız olmalıdır. Nə bilim, antikor testləri keçirilməlidir. Ümumiyyətlə, bu laboratoriyalar mövzusunda söhbəti biz telefon vasitəsilə, yəni əlaqə saxlamışıq, telefon qonağımız, belə deyək, Misirxan Sadıqzadə ilə davam etdirəcəyik. Misirxan müəllim İcbari Tibbi Suğorta Agentliyinin şöbə müdürüdür. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiniz, Misirxan müəllim? Sağ olun, yaxşı olasın. Mən də sizi və ekran qarşısında oturan tamaşaçıları salamlayıram. Gününüz uğurlu olsun, deyirəm. Təşəkkür edirik. Sizin də gününüz uğurlu olsun. Misirxan müəllim, yəqin ki, mən söylədiklərim sizə də bəllidir. Yəni, bir tibb işçisi olaraq, yəni bu sahədə çalışan insan olaraq, siz, bax, bu Fransada həmən faktdan xəbərdarsınız və Ümumdünya Səhiyyə Təşkilatının müraciətindən də artıq yəqin xəbərdarsınız. Bizdə Azərbaycanda xəstəliyin aşkar edilməsi istiqamətində vəziyyət necədir? Yəni, laboratoriyalar bildiyimə görə 120 nümunə qəbulu məntiqəsi və 19 laboratoriya avtomatlaşdırılıb. Nə deməkdir bu? Avtomatlaşdırılması, ümumiyyətlə nümunə qəbulu məntəqəsi, bunlar xəstəliyin tez aşkar olunması istiqamətində bizə nə kimi tövbələr verir? Olar, mən bunu bir Azərbaycan dilinə tərcüm edim, deşifre edeyim də. Bu sahədə, sadə dilinə deysək, bir sadə dilinə, vəziyyət necədir? Bax, bu laboratoriyalar, onların Azərbaycana gətirilməsi, nə qədər onlar insanlara belə açıqdılar və nə qədər çox belə necə deyərlər ki, insanlar orada tez gedib öz analizlərini verə bilərlər. Əsas məsələ burada açıq qapı siyasətidir. Qapılar nə qədər açıqdır burada? Bəli, düzgün qeyd edirəz. Bu koronavirus COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində ölkədə həyata keçirilən tədbirləri dəstək məqsədi ilə İcbari Tibbi Suğorta üzrə Dövlət Agentliyinin İnformasiya Texnologiyaları və İnnovasiyalar İdarəsi tərəfindən ölkə üzrə 120 nümunə qəbul məntəqəsində 19 laboratoriya avtomatlaşdırıldı. Mən sizə biraz geniş izah verim. Məlumdur ki, nümunə qəbul məntəqələr həyata keçirilir. Bunlara xüsusi rejimli tibb müəssisələri və təcili tibbi yardım xidmətləri daxildir. Misirxan müəllim, siz bizdə ümumiyyətlə antikor müayinələri keçirilirmi testləri? Gəlin, mən sizə biraz bu qeyd elədiyim məlumat haqqında məlumat verim. Bəli, bu çox maraqlıdır və həm də indi bu dəqiqə çox aktualdır. Bugün qeyd elədiyimiz 120 nümunə qəbul məntəqəsi bizim tərəfimizdən komissar avadanlıqları, printer, barkod oxucuları və ən əsası proqram təminatı ilə təhsil olunublar. Burada məqsəd təkcə agentliyin deyil, vətəndaşlara xidmət sosial innovasiyalar agentliyin dəstəyi ilə Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə inteqrasiyalı şəkildə epidemiologlar üçün bu virusun lokallaşdırılması üçün çox böyük imkanlar yaradılıb. Belə ki, test nəticəsi müsbət çıxan vətəndaşların artıq epidemiologlar tərəfindən onların lokasiyasını müəyyən etmək mümkün olur. Onlarla birlikdə çalışanlar, onların ailə üzvləri artıq epidemiologlara virusu qısa zaman ərzində lokallaşdırmağa imkan verir. Və həmin insanlar karantin rejiminə götürülür. Bəli, bəli, bəli. Bunlar tibb müəssisələri, təcili təxirdə salma tibbi yardım xidmətləri ilə yanaşı karantin zonalarında da
qeyd etdiyimiz nümunə qəbul məntəqələrinin olması bu artıq kısa zaman ərzində bunu lokallaşdırmağa imkan verir. Və hətta bu müəssisələrdə aparılan testlərin nəticəsində avtomatik olaraq vahid məlumat bazasında işlənməsini təmin etmək Nazirlər Kabineti yanında operativ qərargahı, eləcə də digər aidiyyət dövlət qurumlarına elektron şəkildə məlumatlandırmaqdır. Və son yenilik olaraq bu günlərdə biz artıq SMS ismarıcılarının göndərilməsinə başlamışdır. Bəli, bu da çox maraqlı məqamdır. Hansı hallarda göndərilir SMS ismarıçlar? Bilir ki, bugünə qədər təxmini 170 minə yaxın testlər aparılıb. Və əsuslar olsun ki, bunun 2127 halı pozitiv aşkarlanmışdır. Digər negativ nəticələr barədə məlumatlandırma bugünə qədər yox idi və bu da vətəndaşların laboratoriyalara, tibb məntəqələrinə kütləvi şəkildə müraciətləri ilə nəticələnirdi. Və çıxış olaraq biz nəticəsi negativ olan vətəndaşlara SMS xidmətini təmin elədik ki, vətəndaşların nəticəsi negativ olduğu halda laboratoriya tərəfindən təsdiqləndikdən sonra onlara SMS ismarıcılar göndərilir. Sizin analiz nəticəniz negativdir. Negativdir və davamı yoxdur SMS-in. Xeyr, yəni negativdir vətəndaşın A familiyası orada qeyd olunur SMS-də. Mən düşünürəm ki, orada belə yəni ki, olduğunuz yerdən tərpənməyin. Və s. Belə bir şeylər də olmalıdır. Çünki əgər bir insanın ki, yəni, testləri negativ çıxıb, o ünsiyyətə girməməlidir heç kimdən. Çalışmalıdır ki, başqalarını da yoluxdurmasın və gözləməlidir ki, ona tibbi yardım göstərilsin. Bəli, əslində düzgün deyirsiniz. Bunu bizim həmkarlarımız Nazirlər Kabineti yanında operativ qərargah brifinqlərində dəfələr edirik ki, sosial izolyasiya qaydalarına riayət edək ki, bizim gün ərzində gördüyümüz pozitiv nəticələr azalsın və tamamilə ölkəmiz bu virusdan azad olsun. Bilirsiniz, mən nəyə görə dedim ki, bu SMS-in mətnini bəlkə də redaktə eləmək lazımdır. Əvvəla mən redaktoram müəyyən qədər, yəni bütün mətnlərə bu cür yanaşıram. İkincisi də biz çox vaxt arxain oluruq ki, onsuz da bunu bilirlər. Bəli, operativ qərargahın mətbuat konfransında bu söylənib, ümumiyyətlə bunu bilir. Yəni, hər bir insan bunu bilməlidir ki, bəli, əgər səndə test nəticələri negativ çıxıbsa, sən heç yerə çıxmamalısan, özünü izolyasiya etməlisən, təcrid etməlisən. Biz buna arxain oluruq, amma əslində görürük ki, belə deyil. Məsələn, elə bu karantin rejimi yumuşaldılandan sonra biz arxain edirik ki, insanlar bilirlər ki, təhlükədən necə qorunmaq lazımdır. Ən azından maskanı taxmaqda davam edəcəklər, nə bilə maska, əlcək, sonra məsafəni gözləyəcəklər. Amma belə olmadı. Biz gördüyümüz, biz tamam başqa mənzərəni gördük və nəticədə yolxanların sayında da bir artım baş verdi. Razısınız mənimlə? Bəli, əslində olsun ki, dünənki Nazirlər Kabineti yanında operativ qərargahın mətbuatı verdiyi açıqlamada da 67 yeni koronavirus infeksiyasının yoluxma halı aşkarlanmışdır. Bu da bir balaca sosial izolyasiyanın rahatlaşması vətəndaşlarda biraz arxayıncılığın nəticəsidir ki, əslində bugün analiz nəticəsi negativ çıxan vətəndaş sabahları pozitiv olacaq deyə bir sığortalanmayıb. Yenə də bu sosial izolyasiya tədbirlərinə gələ tələblərinə cavab vermək lazımdır. Bəzilən tövsiyələri mütləq şəkildə dəyət eləmək lazımdır. Bir sualımda elə yenə də bu nümunə qəbul məntəqəsi və laboratoriyalar haqqındadır. Bu, yəqin bu laboratoriyalar, bu məntəqələr bütün Azərbaycan ərazisindədir, yoxsa belə paytaxtadır? Xeyr, bu laboratoriyalar, ümumiyyətlə 120 nümunə qəbul məntəqəsi və laboratoriyalar, 19 laboratoriya bütün Azərbaycanı əhatə edir. Yəni, bölgələrdə adiyyat üzrə qurulmuş laboratoriyalar, hansı ki, bölgələrdən gələn nümunələri belediyyəsi qəbul edir və analizləri laboratoriyalara yönləndirilir, barkodlaşmış şəkildə və Bakıda da həmçinin həmin laboratoriyalar fəaliyyət göstərir. Yəni, bu kifayət eləyirmi bu say? Bilmirəm, bu 120 çoxdur, yoxsa azdır? Nümunə qəbul məntəqələri olaraq kifayət qədərdir və laboratoriyalarda əyin ki, operativ qərargahın tövsiyələrinə və tapışıqlarına əsasən ehtiyac yaranarsa, artırılarsa, biz də həmin lazım olan avadanlıqlarla yanaşı, komputer avadanlıqla və digər proqram təminatı təhsil etməyə hazırdır. Müsrxan müəllim, bir məsələ ilə də bağlı bilmirəm, mən sual verə bilərəm, yoxsa yox. Bu testlərin deyilənə görə bu xəstəliyi aşkar etmək üçün müxtəlif testlərdən axı istifadə edirlər. Belə bir fikir var. Bizdə məsələn, hansı testlər, yəni bu laboratoriyada hansı metodlardan istifadə olunur?
Yaxşı olar ki, bu sualı aidiyyət sizlə, belə deyək, laboratoriya mütəxəssislərinə yönləndirəsiniz. Ona görə əmin deyildim, ona görə soruşdum ki, sualı verə bilərəm. Onlar daha dolğun cavab verə bilərlər. Mənim cavab verməyim haradasa bəzən yaxşılara belə deyək, siz öz sahənizlə bağlı kifayət qədər dolğun məlumat verdiniz. Sizə təşəkkür edirəm və həm də bizə ideya verdiniz ki, növbəti dəfə biz yəqin ki, sırf bu testlərin keyfiyyəti, mahiyyəti barədə danışacaq mütəxəssisi dəvət eləyək. Yəqin ki, növbəti verilişlərimizdə belə bir bizimlə həmsöhbət olacaq. Bəli, məmnuniyyətlə sizə dəstək olurlar bu sualları cavablandırmaq. Oldu, təşəkkürlər. Həmid, sən sualın var idi. Yox, mən öz sualımı sizə ünvanlanmıram. Mən bunu geniş kütləyə ünvanlayıram. Çünki sağollaşırıq, təşəkkür edirik. Təşəkkürlər tamaşaçılarımıza xatırladım ki, bizimlə telefonda həmsöhbət Misirxan Sadıqzadə idi, İcbari Tibbi Sığorta Agentliyinin şöbə müdürü.